Bakıda dekabrın 25-də E-Media Qrup tərəfindən The Best of Azərbaycan mükafatının təqdim etmə mərasimi keçirilib. Mərasimdə Azərbaycanın tanınmış ictimaiyyət nümayəndələrinə mükafatlar təqdim edilib. Fəxri mükafatınız. Alqışlar. Təşəkkür edirik, təbrik edirik. The Best of Azərbaycan mükafatını alanlardan biri də ARB şirkətinin icraçı direktoru Rəşad Məmmədov olub. Rəşad müəllimi də təbrik edirəm. Bugünkü gün münasibəti ilə, Dünya Azərbaycanlıların Həmrəylik günü münasibəti ilə məhz biz bu tədbiri keçirtdik. Burada insanlar, hansı ki illərin əziyyətini çəkmiş insanlar mükafat aldılar. Hətta belə deyim, mən bir açıqlamaq da demək istəyərdim ki, məhz ARB kanalı mən elə Rəşad müəllimin sayəsində tanıdım. Bu kanal belə deyim, işləri ilə çox seçildi. Diqqətə çatdırılıb ki, ARB qısa zaman kəsiyində tamaşaçıların sevimli kanalına çevrilməyi bacarıb. Elə buna görə də mükafata layiq görülüb. Mərasimdə dövlət rəsmiləri, incəsənət nümayəndələri də iştirak edib. Tədbir musiqili proqramlarla davam edib.